Hörmətli yoldaşlar, hər birinizi xoş gördük. Bu videoda sizə müəllimin vəzifəsi mətnini, yəni 6-cı sinifdən müəllimin vəzifəsi mətninin izahını verəcəyəm sizlərə. Əlifnövədə dilimə görə videonu bəyənirsinizsə, kanala abunə olub like atmağı da unutmayın ki, videomuzdan əgər yararlanırsınızsa və ya bir köməyim olursa, siz də abunə olun, like atın, yorum yazın ki, səhifəmiz aktiv olsun. Müəllimin vəzifəsi. Bir dəfə tələbələr müəllimdən onun əsas vəzifəsinin nə olduğunu soruşurlar. Müəllim dedi: "Sabah siz bunu biləcəksiniz." Tələbələr ertəsi gün vaxtlarını yerli cəmaatın Ölməz Dağ adlandırdığı dağın ətəyində keçirməyə planlaşdırmışlar. Sabahçıların kimi yola çıxan tələbələr günorta vaxtı yorulmuş və çox acalma, ə, acmış halda dağın ətəyinə çatdılar. Müəllimin gətirdiyi düyüf və duzlu tərəvəzdən doyuncə yeyən tələbələr bir qədər sonra bəlk susadılar. Özləri ilə gətirdiklərinin su qurtardığına e, görə içməli su axtarmağa başladılar. Lakin tələbələr bu yerləri yaxşı tanımadıqlarından bulaq tapa bilmədilər. Müəllim əl boş geri qayıdan tələbələrinə yaxınlaşıb bulağın yerini dedi. Bulaqdan müəllim üçün də su gətirən tələbələr onun yanına ağzına can dolu kuzəni görəndə təəccübləndilər. Müəllim, bəs siz e, bəs niyə sizdə su olduğu halda bizə verməlisiniz? Müəllim. E, müəllim deyib, yəni mən öz vəzifəmi yerinə yetirdim, deyə müəllim cavab verdi. Əvvəlcə mən sizdə susuzluq yaradtdım, o isə sizi e, bulaq axtarmağa məcbur etdi. Bax beləcə mən sizdə bilik qazanmaq yanğısı yaradıram. Sonra su e, tapmaqdan əlinizi tamamilə Yəni tam üzəndə mən bulağın yerini deməklə sizi ruhdan düşməyə qoymadım. Özümlə daha çox su götürməklə isə mən sizə sübut etdim ki, işinizə ehtiyatlı tutmalısınız. Təsadüfün ya da unutqanlığın sizin planlarınızda təsir göstərməsinə imkan verməməlisiniz. Deməli müəllimin əsas vəzifəsi yanılgı yaratmaq, ruhdan düşməyə qoymamaq və düzgün nümunə göstərməkdən ibarətdir. Yox Ya müəllim cavab verdi. Müəllimin əsas vəzifəsi tələbələrdə insanlıq və mərhəmət tərbiyə etməkdir. O gülümsündü və davam etdi. Elə mənim üçün gətirdiyiniz su subut edir ki, həlalik mən öz ə, əsas vəzifəmi düzgün yerinə yetirirəm. 1-ci sualda müəllimin dediklərini əsasən öyrətmənin mərhələlərini ardıcıllığını müəyyən edin. Deməli uşaqlar Biz buna 1 deyək, buna 2 deyək, buna da 3 desək baxın deyir ki, tələbə əslində onun cavabını deyir ki, müəllim siz əsas vəzifəniz yanğı yaratmaq. Yanğı yaratmaq, yəni uşaqlar billiyə yanğı yaratmaq, yəni billiyə həvəs yaratmaqdır. Yəni burada oldu birinci uşaqlar 3 sonra ruhdan düşməyə qoymamaq, ruhdan düşməyə qoymamaq, yəni ə, deməli düzgün yol göstərmək budur və sonda düzgün nümunə göstərmək, nümunə göstərmək də ikidir. Yəni şagird zaten müəllimin əsas dediklərini tamamlamışdı. Övretmənin ardıcıllığını. Ona görə cavab olacaq 3 1 2. Mətndə altında xətt çəkilmiş bax beləcə ifadəsinin kontekstdə görəm əvəz e, etmək olar. Uşaqlar, kontekst nə deməkdir? Yəni bax beləcə altından xətt çəkilmiş mətndə o kontekstdə uyğun, yəni mətndə hansı mənada verilə bilər, onu e, deməli sizdən soruşur. Mən öz vəzifəmi burdan oxuyuram uşaqlar. Mən öz vəzifəmi yerinə yetirirdim deyə müəllim cavab verdi. Əvvəlcə mən sizdə susuzluq yaratdım. O isə sizə bulaq axtarmağa məcbur etdi. Bax beləcə mən sizdə bilik qazanmaq yanığısı yaradıram. Fikir verin, deməli ə, bax beləcə mən sizdə bilik qazanmaq yanığısı yaradıram. Bu qoyulmuş suala ən tez cavabı mükafatlandırmaqla, xeyr, burada mükafatlandırmaqdan söhbət getmir. Arayanızda rəqabət yaratmaqla, xeyr, orada rəqabət yoxudur. Sizi bilərəkdən səhv suallara düzgün cavab verə bilməyənə kömək etmək xeyr, köməy etmirdi. Düzdür, çeylə getdi. Sizdə biraz C və ə, D variantları sizin beyninizi qarışdıra bilər ki, problemi həll etmək istəyirəməklə. Çünki uşaqlar, burada fikir verim. Deyir ki, bax beləcə, yəni əvvəlcə mən sizə suzluq yaratdım, o isə sizi bulaq axtarmağa məcbur etdi. Yəni ə, problemi ə, həll etmə istəyi yaratmaqla mən sizdə bilik qazanmaq yanılgısı yaradırəm. Yəni bilik qazanmağı necə yarda bilər? Problem qoya bilər. Həmişə yaddan çıxarmayın, bilik qazan, ən gözəl bilik problem yaradılandan sonrakı bilikdir. Yəni problem olar, ondan sonra artıq başa düşər ki, bilik qazanmaq lazımdır. İnşallah gələcəkdə siz bunlar haqqında daha da gözəl-gözəl gözəl məlumatlar alacaqsınız. Mətnə əsasən fikirləri təsdiq edən cümlələri seçin. Hər oxuyan molla fənah olmaz. Alim olmaq asandır, adam olmaq çətindir. Fikir verin uşaqlar. Məlim axır dedik ki, xeyr, müəllimin əsas vəzifəsi insanlıq və mərhəmət tərbiyə etməkdir. Yəni adam olmaqdır. Çünki müəllim gördü ki, tələbələri onun çünündə su qətirmişdi. Müəllim insanları aydınlığa çıxaran çıxaran işığa bənzəyir. Bunu da götürə bilərik. Çünki müəllim ümumiyyətlə əriyan şandır. Öz işığı ilə bizə gələcəyə atır. Tələbələrin zəif tərəflərini bilmədən onun nəyisə öyrətmək mümkün deyil. Bu aydın deyil. Yəni bu belə deyək də mətnimizə. Elmanca xoş niyyətli insanların əlində olanda fayda verər, e, olar, budular. Sən şair ola bilərsən, amma vətəndaş bu da heç şair nədir? Yox. E, hər oxuyan molla pənah olmaz. Yox, bu da yenə də əlaqəsi yoxdur. Cavabımız olar uşaqlar, alim olmaq asandır, adam olmaq çətindir. Fikir verdisə burada e, Deməli bizə məlumat verirdi ki, yəni adam olmaq, insan olmaq lazımdır. Müəllim mütləq bu heç işığa bənzəyir. Bir də elm ancaq xoşniyyətli insanların əlində belə deyə də fayda verir. Bəli, budurlar 5. 2, 3 və 5-ci tapşırıq. Gəldik zərf və digər nitq hissələri yenidən sizin də bu dərsimizi birlikdə öyrənəcəyik. ə yaşıqlar ki, yanınızda bir dənə dəftərinizdə, yəni bunu zətn belə deyək də, mən dediyim qaydalar uşaqlar kurikulumda biraz qarışıq qoyulur, amma siz əgər tapşırıqlarınızı tam izah, yəni istəyirsinizsə, o zaman mütləq və mütləq bu qaydaya fikir verməlisiz. Uşaqlar, bugünkü nitki zərf bilirsiniz ki, zərfdir, düzdürmü? Amma uşaqlar, zərf və digər nit hissəsi başlığıdır. Görəsən nə demək istir? Bax burada yazıram zərf və digər nit hissəsi. Bu nə deməkdir uşaqlar? Yəni zərf və digər nit hissəsi deyəndə, yəni zarfin digər nit hissələrinə oxşasın. Yəni elə bilinc ki, uşaqlar yadınızdadır mı? Məsələn, biz nə öyrənmişdik? Dedik ki, e, tutalım 5 miqdar sözü. Üzr istəyirəm, belə yazacağam hələ ki miqdar sözü Yəni miqdar bildirən belə nələrin nitq hissələri hansılar idi? Miqdarı birinci say bildirir, düzdürmü? Deyir ki, sayışanın miqdarını bildirir. Bir də zərf var idi, miqdar bildirən zərflər. Bax, bunlar bir-birinə oxşuyur. Düzdürmü? Və yaxud da e, deməli məsələn deyirəm ki, gözəl sözü. Gözəl. Gözəl qız sifət hansı qız gözəl qız düzdür? Bir də, də var ki, deyirəm ki, gözəl danış, hərəkətə aid olub zərf bildirir. İndi bunların fərqini e, izah edəcəm sizə. Əslində bundan öncəki videolarımızda izah vermişəm sizə dəstliklərdə. İndi gəlin zərf və digər nitq hissələri. Belə bax başa e, düşdünüz, düşdünüzmü nə deyirəm? Yəni elə sözlər var ki, elə sözlər var ki, zərf elə sözlər var ki, e, zərf həmçinin isim olur. Elə sözlərimiz var ki, zərf sifət olur. Elə sözlərimiz var ki, zərf say olur bax əslində sizin kitabınıza uyğun yazacam siz sadəcə bunları öyrənməlisiniz digərləri də var amma siz hələ ki 6-cı sinif olduğunuzə görə siz yalnız bunları bilməlisiniz ki zərf isim kimi çıxan sözlər zərf sifət kimi çıxan sözlər zərf sayı kimi çıxan sözlər şuna gəlin baxaq birincisi zərf və isim yəni həm zərf həm isim olan sözlər Uşaqlar, həm zərf, həm isim olan sözlər zaman bildirən sözlərdir. Yəni səhər, axşam, gecə, gündüz, sabah və s. Bax, bu sözlər, bu sözlər həm deməli isim bildirir, həm də zərf bildirir. Ya, yəni məsələn deyirəm ki, deyirəm ki, məsələn sabah sözü. Sabah bizə gələrsən. Bax, nə zaman avtomatik sual verirsən, nə zaman? Deməli hansı nitq hissəsidir? Zərfdir təbii ki, zaman zərfi, düzdürmü? Biz zərfin məna növlərini keçmişik. Birdə deyirəm ki, e deməli səhər düzdürmü? səhər sözdə varlıqda düzdür. səhər, axşam, günorta düzdür? hər zaman bildirənlər. səhər. deyirəm ki, e, deməli səhər açıldı. biz bu ifadəni işlədirik, düzdürmü? səhər açıldı. düzdür? baxın, sual verin, nə açıldı səhər? avtomatik sual verirsiniz, nə? bilirsiz də, ismin sualları hansılardır? kimdir, nədir, bir də haradır. yəni fikir verirsiniz uşaqlar. və yaxud deyirəm ki, axşam Ba, yazıram ki axşam bizə gəl. Nə vaxt bizə gəl? Axşam bizə gəl, düzdürmü? Bu oldu nə? Zərf. Özdə zaman zərfi. Mənim növlərinə baxmam, siz bundan öncəki dərsimizdə var. Amma bir də deyirəm ki, bir də deyirəm ki, axşam düşdü. Axşam. İndi sual verim burda axşama. Nə düşdü? Axşam. Avtomatik oldu isim. Yəni sual verəndə siz artıq bilə biləsiniz. Deməli, zərf və isim kimi işlənən sözlər: səhər, axşam, gecə, gündüz, sabah və s. Gəldi uşaqlar, zərf, zərf-isim dedik, sonra keçdik zərf, sifət. Bu zərf-sifəti mən sizə izah vermişəm. Məsələn, tutaqım ki, bizə deyir ki, gözəl qız Bir də deyirəm, gözəl danış. İkisində də gözəl söz var. Gözəl qız sual verəndə hansı qız gözəl qız, təkrər edirəm, sual verəndə sifətin sualları bax bunlardır uşaqlar. Necə, nəcür, hansı. Siz əgər bu 3 üç sualın üçünü də verə bilirsizsə, avtomatik sifət olur. Təkrər edirəm. Əgər siz həm necə, həm nəcür, həm hansı sualına cavab verən ə e, belə deyəndə söz görürsüz sifətdir. Amma zərfə baxın. Gözəl danış. Necə danış? Gözəl danış. Nəcür danış? Gözəl danış. Deyə bilərsizmi hansı danış? Xeyr. Deməli uşaqlar, zərflə sifətin ayı fərqi nə oldu? Bax, burada yazıram. Belə deyək də zərf bir də sifət. Görəsən bunların hansı fərqləri var? Sifətin sualları necə? Nəcür? hansı Zərfin sualları necə nəcür Təkrar edirəm zərfdə hansı sualı yoxdur Və zərf özündən sonra fel tələb edir amma sifət özündən sonra isim tələb edir Bundan öncəki nümunəmizdə gördük ki gözəl qız özündən sonra gözəl sözündən sonra qız gəlib. Qız bilirsiniz ki, isimdir. Deməli özündən sonra isim gəlirsə, heç baxmadan avtomatik sifət deyirəm. Amma özündən sonra danış, hərəkət bildirən fel gəlibsə, avtomatik zərf olur. Aydındır? Bax bizdə məsələn yazıram ki, pis deyirəm ki, pis uşaq. İdə deyirəm. Pis danış. İkisində də pisdir. Amma özündən sonra isim gəlib, özündən sonra felə gəlib. Avtomatik özündən sonra fel gəlibsə, zərfdir. Özündən sonra isim gəlibsə, sifətdir. Sual da verə bilərsiniz. Pis uşaq. Bax, birinci pisə sual verin, bir də ikinci pisə sual verin. Birinci pisə sual verəndə həm necə, həm nəcür, həm də hansı sualına cavab verir. Fikir verin bax. Pis uşaq. Necə uşaq? Pis uşaq. Nəcür uşaq? Pis uşaq. Hansı uşaq? Pis uşaq. Amma indi pis danış. Necə danış? Deyə bilirsən, bəli. Pis danış. Nəcür danış? Pis danış. İndi deyə bilərsən hansı danış? Pis danış, xeyr. Deməli uşaqlar zərf və sifət kimi işləndə sözlərimizdə fərqi belə oldu. Bir də oldu ki, deməli zərf ismini başa düşdük. Zərf sifəti başa düşdük. Bir dəs zərf, say. Yenə də bunu mən sizə demişəm ki, zərf nən, sayın əsas və ən əsas fərqi ondan ibarət oldu ki, zərf özündən sonra fel, say özündən sonra isim tələb edir. Həmişə bunu mən sizə demişəm. Məsələn, deyirəm ki, beş uşaq bir də 5 aldım. İçində də 5 var. Bilirsiniz də zərfin məna növləri hansılardır? Bir də nə xatırlatma verim, yəni izah eləmirəm ha uşaqlar, bunu mən sizə izah eləmişəm. Əgər e, indi qoşulanlarımız varsa, bunu əvvəlkinə baxsınlar. E, deməli mükəmməl zərfə mətni idi səhv eləməyiniz orda. Deməli zərfin e, məna növləri hansılardır? Tərzi, hərəkət, yer zaman, bir də miqdar. Miqdar zərfinə biz həmçinin kəmiyyət zərfi də deyirik. Baxın uşaqlar, miqdar zərfi ə, həmçinin saya oxşuyur. Çünki bax bura, burada x də 5 sözi var. İndi görəsən hansı saydı, hansı zərfdir? Özündən sonra gəlib 5-dən sonra uşaq ismi. İsim gəlibsə avtomatik heç fikirləşmədən say deyəcəm. Amma özündən sonra aldım fel gəlib. Fel bilirsiniz də hərəkət bildirir özündən sonra hərəkət gəlibsə avtomatik zərf olacaq. Bax belə. İndi ə, gəlin biz tapşırıq götürək bir dənə, tapşırığı izah verək, ondan sonra başlayaq ə, deməli kitabımızdakı tapşırıqları. Deməli uşaqlar, ə, deməli Belə bir sual yazıram ki. Yaxşı söz üz ağardar. Bir bunu verirəm sizə. Bir də deyirəm ki sıx meşə birdə deyirəm sıx oturduq altına xətt çəkdiyim sözlər hansının iti hissəsidir? Yaxşı söz, sual verin, necə söz? Yaxşı söz, nəcür söz? Yaxşı söz, hansı söz? Yaxşı söz. Həm də özündən sonra yenə deyirəm söz gəlib, yəni isim gəlir. İsim gəlibsə, sualları nəyin sual idi? Sifətin avtomatik oldu sifət. Sifətin sualları məsələn neçə, necür, hansı, necə, nəcür, hansı? Sıx meşə, hansı meşə? Baxın, sual verin. Necə meşə? Sıx meşə. Nəcür meşə? Sıx meşə. Hansı meşə? Sıx meşə. Həmçinin, uşaqlar, siz belə də verə bilərsiniz ki, yenə özündən sonra isim gəlib deyə, yenə də ə e, sualları əsasən sifətdir. Amma sıx oturduq. Burada artıq uşaqlar e, feildir. Niyə feildir? Çünki e, özündən sonra otur feili gəlib. Deməli bu feildirsə, f ildirsə, deməli e, özündən sonra feil gələndə heç düşünmədən nə deyirəm? Zərf deyirəm. Çünki bu bir qaydadır. Zərf özündən sonra feil tələb edir. Bax belə. İndi keçək kitablarımızdakı kitabımızda olan tapşırıqlarımıza və orada izahlarımızı biz, e, deməli, verək. 4-də qaldıq, səhv eləmirəmsə. Mətində göy rənglə bunu da deyim. Bax. Deməli, bunu sildik. Deyək ki, uşaqlar, mətində göy rənglə verilmiş sözlərə sual verin. Nə üçün eyni söz müxtəlif suallara cavab verir? İki dənə göy rəngdə verilmiş uşaqlar söz var. Mən bayaqları sizə izah verdim ki, e, deməli e, sabah, səhər, günorta, axşam, yəni qeyd etmişdim ki, sizə sabah sözü də həmçinin hansını itki sözü olur? Bir olur uşaqlar, zərf, zaman zərfi. Sabah bizə gəl. Bir də deyir ki, e, sabah açıldı. Nə açıldı sabah? Bir də isim kimi olur. Mən bunu bayaq izah verdim sizə. Deməli, sabah siz bunu biləcəksiniz. Sual verin, nə zaman bunu biləcəksiniz, sabah. Zaman olduğuna görə bu artıq zərf oldu. Yəni zaman zərfi oldu. Amma sabah açılan kimi, nə açılan kimi, sual verin avtomatik isim oldu. İsmin sualları uşaqlar kim, nə, hara? Zaman zərfinin sualları nə zaman, nə vaxt haçandır? Yəni siz ıı, artıq bunu bildiniz. Altına xətcəmlik sözləri sual verin, zərf yoxsa isim olduğunu müəyyən edin. Səhər məktəbə getməliyəm. Baxın, nə vaxt məktəbə getməliyəm? Səhər. Gördüz, sual verdiniz, oldu nə? Zərf. Bu çox məsiyə. Kəndimizin səhəri əsrarəngiz olur. Baxın, kəndimizin nəyi əsrarəngiz olur? E, səhəri. Artıq oldu nə? İsim. Hadisə gecə baş verdiyinin hamı bundan xəbərsizdir. Hadisə nə vaxt baş vermişdi? Gecə. Yəni yenə də zərfdir. Zaman zərfi. Ayılı ulduzlu bir gecə idi. Nə idi? Gecə idi. Görürsüz, sual verəndə nə suala cavab verirsə isimdir. Sonra axşamın xeyrindənəsə səhərin e, şəri yaxşıdır. Nəyin xeyrindənəsə axşamın. Bu da oldu yenə isim. Axşam hamı süfrə başına yığıldı. Nə vaxt hamı süfrə başına yığıldı? Axşam. Şəvərsizdə bir də ipucu verim. Baxın burada axşam sözün köküdür. Ün nəyin şəkilçisidir uşaqlar? Yeyəli halın şəkilçisidir də bilirsiniz. İsmin hallarını keçmişik biz. Yeyəli halın şəkilçisi varsa zərf olar, isim olar. İsim olar təbii ki. Yəni isim ismin halları var ya: adlıq, yəliq, yöllük, təsirlik, yerlik, çıxışlıq. Bax bu da yeyəlik halın şəkilçisidir. Yəni siz sual verəndə əgər görürsüz ki, nə sualına cavab verirsə, isimdir. Yox, ə, qaldı ki, nə zaman haçan sualına cavab verirsə, təbii ki, zaman zərfidir. Zərfün bir məna növüdə zaman zərfidir. Sizə bir də şey deyim, siz deyirsiniz ki, məlum niyə ancaq nə suallarına cavab verir? Yəni kim və hara suallarına cavab vermir? Axı ismin kim, nə, bir də hara sualları var. Təkrarlayıram. Kim, nə, hara. Bəs bunlara niyə cavab vermir? Təbii ki, verməz. Çünki, uşaqlar, kim nəyə aid olur? Adama aid olur, şəxsə aid olur. Zaman bildirən şeylər, yəni zaman bildirən sözlərimiz hansılardı? amma həm isim olsun həm də zaman zərfi olsun. Hansıları deyir? Qeyd eləmişdim ki, səhərdir, axşamdır, səbаhdır, gün ortadır. Səhər də bax bu sözlər həm zərf olur, həm də isim olur. Bunu qeyd etmişdik. İsim olanda nə sualına cavab verir? Zaman zərfi olanda isə nə vaxt haça sualına cavab verir. Qaldı ki, kim sualına cavab vermir? Çünki kim şəxs bildirir. Burda şəxs var, sər şəxsdir, axşam şəxsdir. Bir də hara? Hara nə sualında? Hara neyin sualdı bilirik də, məkanın sualdı. Yəni məkan da bunlar deyil axı, ona görə cansız. Bunlar hamısı cansız olduğuna görə ancaq və ancaq nə sualına cavab verir. Axtalar sözlərində sifət kimi verilmiş sözləri zərf kimi istifadəməklə cümlələrdə cümlələr qurun. Tək ağacdan bağ olmaz. Baxın, tək ağacdan. Hansı ağacdan? Tək ağacdan. Burada tək sözü sifətdir. Niyə? Çünki təkdən sonra ağac gəlib. Ağac isim də axı. Təkrar edirəm, hər dəfə də deyirəm ki, sifət ondan sonra isim tələb edir. Zərf özündən sonra fel tələb edir. Doğru söz. Baxın, yenə doğrudan sonra söz gəlib. Hansı söz? Doğru söz. Yenə də nədir? Sifətdir. Əyri bacadan tüstü düz çıxar. Əyri bacadan, hansı bacadan? Əyri bacadan yenə sifətdir. Niyə uşaqlar? Çünki ə, əyridən sonra, yəni əyri sözündən sonra baca gəlib. Baca da bilirsiniz də, isimdir, ad bildirir. Yəni nə? Baca. Yenə fikir verdiniz. Mən də demişəm ki, sifətdən sonra isim gəlir. Sıfat kimi verilmiş sözləri tapdıq, tapdıq. İndi deyir zərf kimi işlədim. İndi uşaqlar, bu bizim bunları istəyirəm artıq. İndi zərf kimi işlədəndə nəyin əməliyəm? Təbii ki, özündən sonra fel işlətməliyəm, deməliyəm. Çünki mən nə demişəm? Bu bir qaydadır kimi həmişə zərf özündən sonra fel tələb edir. Məsələn, yazıram ki, tək. Deyirəm ki, bizə tək gəlmişdi. Fikir verin. Həmin tək sözü. Bayaqları tək ağaç sifət idi. İndi onu tək özündən sonra fel gəldiyinə görə mən onu zərf kimi götürdüm. Aydındır? Doğru söz adj olur. Bax, bayaqları verdiyi doğru sözü. İndi onu deyirəm zərf kimi çıxdım deməliyəm. Zərf kimi çıxdı dən də özündən sonra fel gəlməliyəm. Məsələn, deyirəm ki bizə doğru danış. Doğrudan sonra fel gəlib. Deməli özündən sonra fel gəlibsə avtomatik zərfdir. Yəni bu nə oldu artıq? Zərf. Sonuncu, üçüncü əyri baca, hansı baca? Əyri baca yenə də sifətdir. Mən zərf kimi işlətməliyəmsə özündən sonra nə qoymalıyam? feil qoymalıyam. Deməli bunu da işlədəram belə. E, əyri otur, vergül, düz danış. Fikir verin, əyridən sonra otur gəlib. Otur da ki, bilirsiniz ki, nə et, otur feildi. Yenə də əyri özündən sonra feil tələb edib sizə. Deməli hansı nitq hissəsidir? Zərf olmalı. Bax bu da oldu bizim bu tapşırığımız. Verilmiş sözlərdən əvvəl sifət, sonra verilmiş sözləri üzr istəyirəm ha. Verilmiş sözlərdədir. Əvvəl sifət kimi işlədə, sonra zərf kimi işlədir. Təbii ki, yenə də sifət kimi işlədməliyəmsə özündən sonra mütləq isim, zərf kimi işlədməliyəmsə özündən sonra mütləq fel gətirməliyəm. Açıq söz. Məsələn yazıram ki e, zərf məqamında işlədin. Məsələn yazıram açıq cümlə demir də de, onsuz. Düzdüm uşağa? Və əvvəl sifət, sonra zərf məqamında işlədir. Məsələn yaza bilərsiniz. Açıq söz. Çünki açıqdan sonra söz gəlib. Söz də bilirsiniz ki, isimdir. İsim gəlibsə, deməli bu oldu necə? Sifət kimi. Amma yazıram ki açıq danış Yəni məsələn deyirəm bunu açıq danış bizə də, yəni açıq-aydın danış. Açıqdan çox danış gəlib. Danış e, fel olduğuna görə, deməli bu nə oldu? Zərf oldu. Bax, aydın olurmu sizə? Məsələn ikinci e, sözümüzə baxın. Aydın. Deyirəm ki, e, aydın hava. Aydın hava. Bilirsiniz də məsələn, e, hava aydın etdi. Aydın hava. Baxın, necə hava? Aydın hava. Nəcür hava? Aydın hava hamsı hava aydın hava. Hamsı sual verə bilirsiz. Həm də heç belə sual vermədən özündən sonra isim gələ bilər. Görürsüz isim gəlir. Yəni isim qoyuram. Onda olur nə? Sifət kimi. Amma bir də deyirəm ki, məsələn bu sözü yenə aydın danış. Düzdür? Aydın danış. Aydından sonra nə Feil gəlib? Fəil gəlib. Fəildisə, deməli bu nə olur? zərf olur. Bu formatda işlədirəm, nə gedir? Məsələn, növbəti 3-cü sözümüz gözəl. Məsələn deyirəm ki gözəl qız. Özündən sonra qız, isim gəlib. İsim gəlibsə avtomatik olur sifət. Amma deyirəm ki gözəl danış. Artıq burada gözəldən sonra feil gəlib, danış feili gəlib. Feil gəlibsə avtomatik. Nədir uşaqlar? Zərfdir. Məsələn, təmiz sözü. Deyirəm, təmiz hava. Təmizdən sonra hava gəlir. Hava bilirsiz, isimdir. İsimdirsə, sifət olur. Amma deyirəm ki, təmiz yu. Məsələn, qabları təmiz yu təmiz yu fel olduğuna görə avtomatik olur zərf. Çünki özündən sonra fel gəlirsə zərf olmalıdır. Cəld həmçinin bu formada gedir. Yəni deyirəm ki cəld uşaq bir də deyirəm cəld danış, cəld get, nə isə belə bir şeydə cəld, cəld gəl Cəd özündən sonra uşaq gəlib. Uşaq bilirsiniz ki, isimdir. İsim olduğuna görə sifət olacaq. Amma cəd gəl, gəl fel olduğuna görə təbii ki, nə olur? Zərf olur. Bu formada davam edirik, gedirik. Bunu yazdıq. Biz 8-i e, baxırıq deyəsən. 8 9 10. Deyir ki, nümunədə da və dan şəkilçiləri ilə düzəltilmiş sözlərə sual verərək hansı mitxlərinə aid olduğunu müəyyən edin. Əzizim gündəmən, e, kölgədə sən gündəmən. İldə qurban bir olar, e, sənə qurban gündəmən. Da və dan. Bax bu e, bilirsiniz də da və dan. Mən bunu sizə demişəm ki, da həm zərf düzəldir, həm də ismin yerlik halı kimi düzəlir. Həmçinin dan sözüdə həm zərf düzəldir, həm də bilirsiniz ki, çıxışlıq hal kimi düzəlir. Əgər zərf olanda e, zərfın suallarına cavab verir, amma e, yerlik hal və yaxud da çıxışlıq halı olanda bilirsiniz də kimdə, nədə, kimdən, nədən, ismin sual e, halı şəkilçiləri də. Yəni məsələn, yerlik halın sualı hansı idi? Yerlik halın sualı. Bunu necə öyrənmişdik? Yerlik halın şəkilçisi da-dsa, kimi qoşursuz olur, kimdə? Nəyi qoşursuz olur, nədə? Haranı qoşursuz olur, harada? Və bu olur yerlik halın sualları. Və yaxud çıxışlıq halın sualına baxaq. Çıxışlıq halın şəkilçisi dan-dəndir. Olur kimi qoşursuz, kim nə hara deyir? Qoşun birinci, sonra dan artırın. Kimdən, nədən, haradan? indi deyir əziz yəm gündəmən düzdür bax əziz yəm gündəmən e, yəni burada fikir verim gündəmən nə vaxt mənim gündəmən zərf olur indi kölgədəsən gündəmən fikir verin artıq bu gündə var ha bu gündə artıq bilirsiniz nə verir bu kölgə məsələn ağacın altı kölgədir gündə istinin altıdır artıq o gündən söhbət gedir Bağışlayın, diqqətlə e, parçanı oxuyun. Əzizliyəm gündəmən. Yəni gündə, yəni bu gün səhər, o gün, yəni gündə. Nə vaxt mən gündə. Kölgədə sən gündəmən. Kölgə isimdir. Artıq yazıram kölgədə isimdir. Niyə isimdir? Çünki kölgə ağacın altı, nə də köydədə. Gündəmən. Artıq burada da gündə yenə isimdir. Niyə isimdir? Çünki o zaman mənasında deyil. Bu günün altı olur o mənada. İldə qurban bir olar. İndi ildə qurban bir olar. Nə vaxt qurban bir olar ildə? Da də oldu zərf. Sənə qurban gündəmən. Yenə nə vaxt qurban olum sənə gündə? Yəni hər gün da günəşin altında demirib, e, bəşaş düz. Gəlirdim kənddən. Aha, ə, səs gəldi bəlkədən ağız sümükdən, saqqalı ətdən. Deməli ə, kənddən, bəlkədən, sümükdən, ətdən. Gəldim kənddən, haradan kənddən? Yer e, çıxışlı kələ oldu, düzdür? Çıxışlı qarın şəkildə. Səs gəldi bərkdən. Deməli, bərkdən, bax, necə gəldi bərkdən? Artıq bu oldu zərf kimi. Necə sualə cavab verdi? Ağzı sümükdən, saqqalı ətdən. Aha. E, ağzı sümükdən deməli uşaqlar va fikir verin e, ağzı sümükdən ağzı nədən sümükdən isimdir kimdən nədən haradan düzdür çıxışlıqdır saqqalı ətdən yenə ətdən nədən ətdən bu da oldu isim kimi mən yayı çox sevirəm e, göyüzü təmiz olur yayda Çox sevdiklərim, çay olur, dəniz olur. Baxın, yayda çox sevdiklərim, nə vaxt çox sevdiklərim, nə zaman çox sevdiklərim yayda. Yəni artıq yenə zərfli zaman zərfidir. Bax, belə. Bir daha başa düşməyənlər üçün izah edirəm. AZYM gündəmən deyir da dən hansında e, sual verin, hansılar nə ola bilər? Bilirsiniz ki, da yenə təkrir edirəm, zərf olur, bir də yerlik hal olur. E, bir də dan həmçinin yenə də zərf olur, bir də yerlik hal olur. Niyə uşaqlar? Çünki mən sizə zərf düzəldən şəkilçiləri vermişdim ki, bunlar sizə lazım olacaq. Hansılar idi zərf düzəldən şəkilçilər? ca, casna, an la ta tan ana yana akı əki əsas istifadə olunan cəcasına ən la da dan ana ana akı bilirsiniz ana nədir məsələn deyir ki ə, ana deyəndə yana yana da məsələn deyirəm ki ə, saymaz yana saymaz yana. Yəni deyir ki, yəni yanından saymaz yana keçdi. Saymaz sözün köküdür, yana zərf düzəldəndən şəkilçisidir, leksik şəkilçi kimi götürülür. Yəni bu şəkilçiləri öyrənirsə sizə xeyirdir. İndi mən bu ə, da zərf oldu, dan zərf oldu və yaxud da yerlik hal ə, çıxışlı üzr istəyən burda dan yerlik hal deyil, çıxışlı haldır. Düzdür uşaqlar, bunu bilirik də halları. Baxın əzizəyəm gündəmə sual verin. Bax mən sənə nə zaman əzizəyəm gündə? Bu oldu artıq zaman zaman zərf kimi. Amma kölgədə sənin gündəmən artıq kölgə deyən kimi kölgədə nədə? Kölgədə isimdir. Gündəməl yenə də gün mənasındadır. Yenə də isimdir. İldə qurban ol bir olar. Nə vaxt ildə? Zaman zərfi. Sənə qurban gündəmən. Nə vaxt qurban gündə? Bu da oldu yenə zaman zərfi. Gəldim kənddən, bərkdən, sümükdən, ətdən, çünki hamısında dan-dan var, düzdür? Bax, gəldim kənddən, haradan? Kənddən. İsimdir. Yer, e, çıxışlıq qaldı. Yazırsınız, isimdir, çıxışlıq qaldı. Səs, səs gəldi bərkdən. Bax, səs necə gəldi? Bərkdən. Avtomatik necə suallara cavab verirsə, zərfdir. Ağzı sümükdən, nədən? Sümükdən, ətdən, nədən? Ətdən. Bax belə o şular. Hansında zərf, hansında say olduğu çox bəsittir. Yenə demişik, zərfdən sonra bunlar qəşəng-qəşəngsilə 36 dəqiqə də uşaqlar üzü. Deyəsən bu gün 1 saatlıq iş də olunacaq. Deməli, zərfdən sonra fel, saydan sonra nə gəlir? İsim. Bunu dəfələrləndən deyirəm ki, zərf özündən sonra fel gətirər saydır, sifətdir, özündən sonra isim gələr. Bunu bax bilməyiniz lazımdır. Eee, çox danışma. Bax, çoxdan sonra danışma gəlib, fel gəlib. Az danış, az din, gördün, hamsı nədir uşaqlar? Zərfdir. Niyə? Çünki özünə sonra din var. Din də bu e, İslam dini mənasına getmir o uşaqların. Yəni az danış, az din bilmək mənasında. Və yox da az danış feili. Amma az sözlərlə fikir verin, azdan sonra nə gəlib? Söz gəlib. Bilirsiniz ki, söz isimdir. Artıq burada az ikinci bətimiz, bəndimizdə, yəni e, sətirimizdə olacaq say. Sonra çox qarışqa bir şiri övdülər. Bax. Çoxda sözünə gəlib qarışqa. Qarışqa isim olduğuna görə bizə demiş ki, saydan sonra isim gələr. Yoğun kənarında çınar ağacının kölgəsində xeyli gözlədi. Xeylidən sonra gözlədi var. Gözlədi fel olduğuna görə xeyli sözü nə olacaq? Zərf olacaq. İçəridə xeyli adam var idi. Xeylidən sonra adam gəlib. Adam nədir? İsimdir. İsimdirsə deməli nə olacaq? Say olacaq. Çünki bu bir qaydadır. Say özündən sonra ismi, zərf özündən sonra feli tələb edir. Nöqtənin yerinə la, cıl, yana, bir də l şəkildəçiklər qoymaqla sifət və zərfə düzəldin. Dostum çox zarafatcasına, yox, zarafatyana oğlandı. Yox, üzür istəyirəm. Zarafatcıl oğlandı, belə qoyaram. Dostum çox zarafatçı oğlandı. Dostum çox vaxt sözünüz zarafatyana deyir. Bax burada o cə Dünən maraqlı filmə baxırdıq, maraqlı filmə baxırdıq. Dünən filmə maraqla, baxı maraqla baxdım, çox qəşəng idi bunlar. Maraqla baxdım. Bafkin, inşallah, bir də deyirəm, e siz elə bunların hamısını artırmaq olar əslində, amma diqqətlə fikirləyin. Bax, dostun çox zarafatlı oğlandı deyə bilərsən yox. Zarafat yanı oğlandı deyə bilərsən yox. Zarafatlı oğlandı yox, amma zarafatçı oğlandı. Bura artırdım "cı"-lını. Dostum çox vaxt sözü Əzələ sevdi də düzdür bax elə bilink burda c getdi artıq. İndi dostum çox zarafatla oğla ə, dostum çox vaxt sözü zarafatla deyir. Dostum çox sözü zarafatlı deyir. Dostum çox sözü zarafat yanına deyir. Bax burada uşaqlar əslində zarafatla da olur, amma zarafat yanındadır. Niyə? Çünki dünənki filmə maraqla baxdım. Burada maraqla olduğuna görə, yəni maraq lahnı bura artırmaq daha üstündür. Dünən maraqlı filmə baxdım. Burada maraqlı filmdir. Aydındır? yəni yəni tam dərinin izah verdim ki aydın olsun. Əgər növbəti dərslərimizdə inşallah görüşərik. E, Bəyənəsəz like atsaz, artıq demirəm. Yəni 40 dəqiqədir dərs izləyirəm uşaqlar. Bunu demək olar ki heç bir yəni kanalda izah olunmur bu qədər 40 dəqiqəlik bir dərs. Yəni halbuki bunu 5 dəqiqə izah edib keçə bilərəm amma istəyirəm ki siz tam öyrənəsiniz. Sadəcə sizdən nədir bir e, like, abunə yetər. Bu qədər. Özünüzlə müğayit olun. Növbəti dərsliyimizdə görüşərik.